Çin'in Wuhan şəhərində meydana çıxan və qısa müddətdə bütün dünyanı cənginə alan koronavirusla bağlı Ümumdünya Səhiyyə Təşkilatı yeni açıqlama yayıb. Big Az Qafqazinfo-ya istinadən xəbər verir ki, təşkilat COVID-19-un hava yolu ilə yoluxmadığını, virusun xəstə insanların öskürməsi, askırması və ya danışması zamanı yayıla biləcəyini açıqlayıb. Tüpürcəklərin havada qala bilməyəcək qədər yüngül olduğu və dərhal səthə hopduğu bildirilib. Ümumdünya Səhiyyə Təşkilatı virusdan qorunmaq üçün insanların bir-biri ilə 1 metr məsafə saxlamalı olduqlarını, təmasdan çəkinməyi, səthlərə davamlı olaraq dezinfeksiya etməli, tez-tez əlləri yumağı məsləhət görür.